Yine döyün, yine ağla, yine sus. Bir yaşadıp, min öldürürsem onsuz. Haray kopar, kalan könlüm, ağaç, susuz. Gel çekilek bu dünyadan qırağa, insanların olmadığı uzağa. Bəzən güneş, bəzən yağışlar yağa. Dəniz necə gözəldir. Aparır dalga dalga. Çıxaq sən də dağ büqarlı bir dağa. Gəl çəkilək bu dünyadan qırağa. İnsanların olmadığı uzağa. İnsanların olmadığı uzağa. Növbəti şeirim. Düşmüsəm gözümdən düşənlər kimi. Sonuncu sərnişin, sonuncu qatar. Mən səndən getmişəm ürəyimə yar. Getmişəm özümə qonaq kimiyəm. Deyir heç kimiyəm, yadın biriyəm. Könlümün evi də qapısı bağlı, bir də gəlməyəcəm. Sevmədi məni, sevmədi, öz qəlbim sevmədi məni. Düşmüsən gözümdən düşənlər kimi, sonuncu sərnişin, sonuncu qatar. Mən səndən getmişəm ürəyimə yar. İndi ürəyim də məhbəs dörd divar. Bu şeirimin adı isə Ürəyimə Yar idi. Rəylər bölməsində hansı şeirimi daha çox bəyəndiyinizi qeyd edirsiniz. Və sevirsənsə, bax belə sev. Bu şeirimi də istəyirəm sizin üçün səsləndirim. Saçlarımı siyahıyla, ürəyimi min ahıyla, bir insanı günahıyla. Sevirsənsə, bax belə sev. Sev baharı yağışıyla, sev doğrunu yanlışıyla, bir qadını gözyaşıyla. Sevirsənsə, bax belə sev. Sev küləyi qəzəbi ilə, sev yolları hər izi ilə, dağları dənizi ilə. Sevirsənsə, bax belə sev. Sevirsənsə, bax belə sev. Mən növbəti şeirim. Bir ürəyin üsyanı. Bir ürəyin üsyanı, yox halına yananı. Necə sevim dünyanı, dərdim özü dünyada. Bir siqaret dumanı, son qatarın gümanı, dayandırın zamanı. Mümkün deyil, xülyadır. Bu bir ürəyin üsyanı şeirim idi. Daha bir şeirim bitirməm. Məndən əmanət qalan gülüşümü itirmə. Gözlərindən asılan baxışımı möhkəm tut. Özgə gözü ötürmə. Eybi yoxdur, getsən də. Kədər olub bəxtimin bağçasında bitsən də. Sən yanlışı, yalanı, qaranlıq seçsən də. Qəlbim sənin işığın, ürəyimi itirmə. İtirmə əllərimi, itirmə tellərimi, itirsən yüz sözümü, bir sözümü itirmə. Saxlama özgə evdə, saxlama özgə ildə, yad ocaqda itirmə. İtirmə məni daha, vüsalım olar baha, ümid yoxdur sabaha, bugün məni itirmə. Və elə kitabın adına görə olan belə demək bir şeir, Könlümün Zəhrası. Ümidlərimi bağlayıb, gizlin bir yerində saxladım ürəyimin. Açarını itirəndə anladım. Bağlı qapını açmağın
mümkünsüz olduğunu. Bir həsrət də kiçildim, bir arzu da tükəndim. Sus qaldı könlümün səhrası, sağalmaq bilmədi qəlbimin yarası. Gəl sənə bir şeir deyim. Bu, başqa bir şeirimin adıdır. Gəl sənə bir şeir deyim. Sözlərimin sehrinə dal. Nələr yazır gecə gündüz, yadına sal, yadına sal. Gəl sənə bir şeir deyim. Misra misra, sətir sətir, hər kəlməmdə mənimlə qal. Alım səni bu dünyadan, öz dünyama qonaq kimi. Gerçək doğar bu xülyadan, baxma mənə uşaq kimi. Gəl sənə bir şeir deyim. Böyüt məni cümlə cümlə, böyüt məni fikir fikir. Yaddaşından heç çıxmayım, nə siqaret, çəkmə fikir. Gəl sənə bir şeir deyim. Sözlərimin sehrinə dal. Nələr yazır gecə gündüz, yadına sal, yadına sal. Növbət şeirim, adı nədir bu hissin? Vüsal səni istədi, hicran qəmli bəstədi. Ya qulağım səstədi, adı nədir bu hissin? Getsən günəş gözümdən, ay çəkilər üzümdən, aparırsan özümdən, adı nədir bu hissin? Digər bir şeirim, ola biləydim, kaş. Bu, analara həsr olunan bir şeirdir. Ağaran saçlarını sığallayan, oxşayan əl ola biləydim, kaş. Üzündəki qırış səndən alıb aparan yel ola biləydim, kaş. O solan bənizində günəşin olardım, kaş. Titriyən dodağında sənin qədər vüqarlı, sənin qədər dəyərli söz ola biləydim, kaş. Kövrələndik gözündən yaş axmağa qoymayan alovun olaydım, kaş. Sən ola biləydim, kaş. Ürək dostum, sirdaşım, tənha olsam qəlbində həmdəmin olaydım, kaş. Yollarına nur saçan, sənə qollarını açan, sevincin olaydım, kaş. Yuyub-yuyub qəmini, kədərini aparan, yağışın olaydım, kaş. Ömrünün hekayəsin yazıb-yazıb uzadan qələmin olaydım, kaş. Sən ola biləydim, kaş. Sən ola biləydim, kaş. Digər şeirim, mən gözəl deyiləm ki. Mən gözəl deyiləm ki. Biraz gülüşüm gözəldir, biraz baxışlarım. Biraz da cəsarətim. Ürəyim də gözəl deyil. Biraz ruhum gözəldir, biraz sədaqətim. Biraz da vəfam. Sözlərim də gözəl deyil. Biraz düşündürər, biraz özünə çəkər, biraz sevdirər. Mən gözəl deyiləm ki. Biraz gözlərim gözəldir, biraz duyğularım, biraz hisslərim. Bəs salam, elə bu qədər. Növbət şeirim, qorxularım. Vüsalım həsrət qalan, hicrandan deyil gülüm, mən onun sonundakı fəryadımdan qorxuram. Dərmana möhtac qalan çarəsiz bir xəstəyəm. Ölümdən deyil gülüm, arxada buraxdığım günahlardan qorxuram. Göz yaşım dərdim olub, kədər bağrımı yarıb, üzüm saralıb, solub. Solan çöhrəmdən deyil, gülüşümü aparan rüzgardan qorxuram.
Değerli izleyicilerim, YouTube kanalımda müxtəlif sənət peşə sahibləri var, yəni hər yaşda olan insanlar var. Ona görə də düşündüm ki, hər kəsə yəni maraqlı ola biləcək bir mövzu. Bu dəfə fərqli, yəni bir video təqdim etdim. Bütün izləyicilərim üçün şeirlərimdən səsləndirdim. Əgər bəyəndinizsə, maksimum sayda paylaşın və rəylər bölməsinə hansı şeiri daha çox bəyəndiyinizi qeyd edin. Və təbii ki, bəyəndinizsə, maraqla qarşıladınızsa, o zaman mən yenə də sizə şeirlərimdən səsləndirəcəm. Minnətdaram izlədiyiniz üçün. Vaxtınızı ayırdınız. Ümid edirəm, vaxtımız boşa getmədi. Təşəkkür edirəm.